Bugün biz Azərbaycan dövlətçiliyi tarixində ən əlamətdar bir hadisəyə, Azərbaycan Xalq Cümhuriyyətinin tarixindən danışacağıq. Əslində, Azərbaycan adlanan ərazilərdə dövlətçiliyimizin uzun əsrlik bir tarixi olsa da, Azərbaycan adında ilk milli dövlət məhz 1918-ci ildə Şimali Azərbaycan ərazilərində yaranmışdır. Bu tarixə gələn bir yol isə 19-cu əsrin ortalarından başlayaraq, yəni Azərbaycanın şimal əraziləri Çar Rusiyasının imperiyasının tərkibinə daxil olduqdan sonra və Mirzə Fətəli Axundov kimi böyük bir mütəfəkkirin əsərləri, düşüncələri ilə milli kimlik, etnik kimlik məsələsi ortaya gəldikdən sonra başlasa da, özünün həll edici nöqtəsinə 1917-ci ilin mühüm hadisələrindən başlayır. Nə baş vermişdi 17-ci ildə? Məlumdur ki, 17-ci ilin fevral ayında Rusiya imperiyasında bir burjua inqilabı baş verir, monarxiya devrilir. Bütün qeyri-rus xalqları kimi Azərbaycan xalqı da özünün milli müqəddəratını həll etmək imkanı əldə edir. Əslində, bu imkana bir Azərbaycan ziyalıları bir 20-30 il idi gəlirdilər o dövrdə. Dil məsələsi ortaya gəlmişdi, milli kimlik ortaya gəlmişdi. Birinci Dünya Müharibəsi illərində artıq siyasi partiyalar yaranırdı və Azərbaycançılıq milli ideologiyası ki, onu Məmməd Əmin Rəsulzadə əsasını qoymuşdu. Bütün bu hazırlıq proseslərindən sonra 17-ci ildə Rusiya monarkiyasının devrilməsi ilə çox mühüm iki tarixi hadisə baş verir dərhal burjua inqilabından sonra. Bu, deməli, 1917-ci ilin aprel ayında Bakıda və may ayında Moskvada Ümumrusiya əvvəl Qafqaz müsəlmanları, sonra Moskvada isə Ümumrusiya müsəlmanları qurultayları idi ki, həmin qurultaylarda azərbaycanlılar təşkilatçı qismində iştirak edirlər və ən mühüm məsələ, müzakirə olunan bu məsələ Rusiya, artıq çökmüş Rusiya imperiyasında Rusiyanın yeni dövlət quruluşu və həmin o dövlət əsasında ucqarlarda yerləşən xalqların, milli azlıqların, o cümlədən də Azərbaycan xalqının gələcək taleyi idi. Və maraqlıdır ki, həmin qurultayların hər ikisində bu mövzula bağlı əsas məruzəni Məmməd Əmin Rəsulzadə edir və onun təklif etdiyi qətnamələr ki, Rusiya yeni federativ əsaslarla demokratik respublika qismində qurulsun və Azərbaycan xalqı da o federasiyanın tərkibində milli ərazi muxtariyyəti əldə etsin. Bu milli ərazi muxtariyyəti təklifi əslində Azərbaycanın müstəqilliyini aparan ilk yol idi. Lakin çox tezliklə məlum olur ki, bu Azərbaycan xalqının Azərbaycan muxtariyyəti şüarı heç də hamı tərəfindən qəbul edilmir. 1917-ci ilin oktyabrın 25-i yeni tarixlə noyabrın 7-sində Rusiyada başlıq çevrilişi, mahiyyət etibarilə inqilab baş verir, başlıqlar hakimiyyətə gəlir, başlıqların proqramında millətlərin öz müqəddəratını həll etmək kimi bir prinsip olsa da, tezlik məlum olur ki, başlıqlar heç də azərbaycanlıların öz milli maraqları əsasında qurduqları bir milli dövlətçiliyin əleyhinə çıxırlar. Rusiyada başlıqların hakimiyyətə gəlməsi ilə ölkədə çox ciddi siyasi dəyişikliklər baş verir. Belə ki, başlıqların nəzərdə tutulan Məclislər Məclisinin qovması nəticəsində Cənubi Qafqaz regionunda yaşayan o və ya da Qafqaziya Komitəsi kimi tərkibində fəaliyyət göstərən üç xalqın nümayəndələri bu dəfə də Qafqaziya Federasiyası adlanan bir dövlət qurumu yaradırlar ki, orada da Azərbaycan, Gürcü və erməni xalqlarının erməni siyasi təşkilatları təmsil olunurlar. Lakin başlıqlar da öz planlarından əl çəkmirlər və Leninin 29 dekabr 17-ci il tarixli dekreti ilə erməni əsilli başlıq Stepan Şamiyan komissar qismində Qafqaza göndərilir. Bakıya yetişən kimi Stepan Şamiyanla Azərbaycan Milli Qüvvələrinin rəhbəri, Müsavat Partiyası və onun lideri Məmməd Əmin Rəsulzadə arasında çox kəskin siyasi bir danışıqlar başlayır. Çünki Məmməd Əmin Rəsulzadə o həmin deyirdi ki, biz açıq şəkildə Azərbaycan üçün muxtariyyət tələb edirdik və Stepan Şamiyan da ona cavab verirdi ki, Azərbaycan muxtariyyətini arzu edənlər bir yığın xarabalıqlar əldə edəcəklər və
Tezliklə həmin o bolşeviklər bu yerli erməni milli komitələri ilə münasibətə girərək, ittifak yaradaraq Azərbaycan xalqı üçün həmin o milli qırğınları törədirlər ki, 1918-ci il o Bakıda mart qırğınları, sonra Şamaxıda, Qubada və Azərbaycan demək olar ki, bütün bölgələri erməni bolşevik dəstələri tərəfindən kütləvi qırğınlara məruz qalır. Belə bir məqamda mart hadisələrində hakimiyyətə gələn Şamiyanın başçılığı ilə Bakı Soveti artıq Bakı və döyüşə bütün Bakı quberniyasını işğal edirlər. Bu dövrdə Tiflis, ki Zaqafqaziya Seymi Tiflisdə yerləşirdi, artıq anti-bolşevik mübarizənin bir mərkəzinə çevrilir. Bolşevik erməni qüvvələrinin mərkəzi isə Bakıda toplaşır. Bütün bu o dövrün çox gərgin bu siyasi mənzərəsində Osmanlı dövləti, Osmanlı Türkiyəsi, Birinci Dünya Müharibəsinin gedişi nəticəsində və Rusiyasının müharibədən çıxmaq deməli, həqiqəti qarşısında Osmanlı Türkiyəsinin mövqeyləri çox güclənir və o dövr Zaqafqaziya Seyminin bir 2-3 aylıq fəaliyyət göstərmir Zaqafqaziya Seyminin daxilində də bu üç xalqı təmsil edən siyasi qüvvələr arasında baş verən münaqişələr ona gətirib çıxarır ki, 1918-ci ilin 26 mayında ilk olaraq Gürcüstan deməli, fraksiyası Zaqafqaziya Seymindən çıxır. Bu hadisə Zaqafqaziya Seyminin parçalanmasına gətirib çıxardır və Seymin Azərbaycan fraksiyası da həmin o hadisələrin gedişində yığışaraq, deməli, 27 may tarixində özlərinin çox mühüm, gərgin bir şəraitdə iclaslarını keçirirlər və Azərbaycan Müvəqqəti Milli Şurası, yəni Azərbaycan ilk qanunvericilik bir icraedicilik bir orqanı yaradılır. Məmməd Əmin Rəsulzadə özü hələ Batumda Türk nümayəndə heyəti ilə danışıqlar apardığı halda gizli səs vermə yolu ilə bu şuranın sədri seçilir və Azərbaycan hökuməti yaradılır ki, Fətəli xan Xoyski də bu hökumətin deməli, başçısı təyin edilir. 1918-ci il 28 aprel tarixində isə həmin Milli Şura özünün ilk yığıncağına yığışaraq Azərbaycan Milli İstiqlal bəyannaməsini qəbul edir və bu İstiqlal bəyannaməsi ilə Azərbaycan Xalq Cümhuriyyətinin tarixdə ilk Milli Azərbaycan dövlətinin yaradıldığı elan edilir. Əslində, Azərbaycan Xalq Cümhuriyyəti ümumiyyətlə müsəlman şərqində ilk parlamentli bir Respublika idi. İlk dəfə olaraq Azərbaycan Xalq Cümhuriyyəti özünün ərazi hüdudlarını, yəni şərq, Cənubi Şərqi Zaqafqaziyanı əhatə edən hüdudlarını müəyyən eləyib, bir idarə forması kimi Xalq Cümhuriyyəti, demokratik bir cümhuriyyət formasını seçir və onun qarşısında yalnız Milli Şura və Milli Şura qarşısında məsuliyyət daşıyan bir müvəqqəti hökumətin durduğunu bəyan edir. Azərbaycan Xalq Cümhuriyyətinin elan edilməsinin daha bir çox əlamətlər bir tərəfi var idi. O da yeni yaradılan dövlətə Azərbaycan adının verilməsi idi. Bugün hamımız üçün çox normal görülən bu hadisə əslində böyük tarixi əhəmiyyəti var idi. Çünki o dövrə qədər belə bir fikir oturuşmuşdu ki, Arazdan bu taya, yəni Şimali Azərbaycan əraziləri tarixən Şirvan, Qarabağ və Aran adları ilə adlandırılırdı və Azərbaycan adı yalnız Arazın cənub, indiki Cənubi Azərbaycan deməli, ərazilərinə aid edilirdi. Lakin Azərbaycan ziyalılarının 19-cu əsrin sonlarından başlayaraq Azərbaycan adını həm də Şimali Azərbaycan xalqına, ərazilərinə, onun dilinə aid etməsi o yeni yaranan cümhuriyyətin Azərbaycan adlandırılması ilə özünün bir siyasi son nöqtəsinə çatdı və Məmməd Əmin Rəsulzadə çox bu hadisəni yüksək qiymətləndirərək və bununla da Azərbaycan adının coğrafi, lingvistik mahiyyətdən çıxaraq artıq siyasi bir məna daşıdığını və Azərbaycan millətinin yarandığını təsbit etdi. Və onu da Məmməd Əmin Rəsulzadə sonra həmişə deyəcək ki, Azərbaycanın kəlməsinə o siyasi məna verilməsi deməli, şərəfi Nəsif bəy Yusif bəyliyə mənsubdur. Və 17 iyunda Azərbaycan hökuməti də Tiflisdən çıxırdı, yəni Cümhuriyyət Tiflisdə elan olunmuşdu. O dövrdə də Gəncə Azərbaycan milli paytaxtı idi və onlar, deməli, Azərbaycan hökuməti Gəncəyə gəlir və burada çox xoşa gəlməz bir hadisə ilə üzləşir. Məlum olur ki, bu yaranmış çox ağır siyasi şəraitdə Azərbaycan əhalisinin bir qismi
Azərbaycanın nicatını Osmanlı Türkiyəsinə birləşməkdə görür və qoşunların başçısı Nuru Paşa da onun müşavir qismində Azərbaycanlı Əhməd bəy Ağayev də bu yolu Azərbaycan xalqı üçün daha münasib bilirlər. Azərbaycan deməli milli hökumətinin ilk siyasi böhran Gəncədə yaşanır. Amma Məmməd Əmin Rəsulzadə və istiqlalçılar nəsli bu böhrandan çıxa bilirlər. Müəyyən güzəşlərə getməklə Milli Şuranın tələb olunan bir Milli Şuranı buraxırlar. Amma o güzəşlərə getməklə bu siyasi böhrandan çıxırlar. Çünki qarşıda ən mühüm vəzifə Bakının və işğal altında olan torpaqların azad edilməsi idi. Həmin dövr Azərbaycan hökuməti 3 aya yaxın bir müddətdə Gəncədə fəaliyyət göstərmişdir və bu hökumət nümayəndələrinin, bu ikinci hökumətin nümayəndələridir ki, artıq o dövrdə, yəni hələ Gəncədə olunan müddətdə Azərbaycan hökuməti çox mühüm qərarlar qəbul edir ki, onların arasında Azərbaycan dilinin dövlət dili elan edilməsi haqda hökumətin qərarı çox mühüm bir qərar idi, yəni artıq dövlətçilik istiqamətində işlər görülürdü. 1918-ci ilin ən mühüm hadisələrindən biri 11 sentyabr tarixidir ki, o da Bakının azad olunmasıdır. Çünki may ayından başlayaraq Qafqaz İslam ordusunun Azərbaycan torpaqlarına qədəm qoyması və bütün sonrakı aylarda aparılan döyüşlərin son nəticəsi olaraq 1918-ci il 11 sentyabrda Bakı, Azərbaycan paytaxtı, işğalçı bolşevik erməni qoşunlarından azad edildi. Bu işdə bir tərəfdən Qafqaz İslam ordusunun Azərbaycan hökumətinin bir misilsiz bir rolu var idisə, həm də Azərbaycan Milli Şurasının başçısı Məmməd Əmin Rəsulzadə və onun başçılıq etdiyi heyətin həmin dövr İstanbulda çox gərgin diplomatik bir fəaliyyəti ilə bağlı idi. Çünki dünya ictimai, dünya siyasi qüvvələri Bakının heç bir vəclə Azərbaycan daxilində Azərbaycan şəhəri olmasını istəmirdilər. Bakının bir volni qorub, sərbəst şəhər statusu vermək istəyirdilər ki, Azərbaycanlılar özlərinə paytaxt olaraq Gəncəni seçsinlər, Bakı isə bir beynəlmiləl şəhər olsun və bütün o Rusiya, Almanya, İngiltərə, Türkiyə, hər kəs istəyirdi ki, bu Bakı şəhəri kimin olursa olsun bir yalnız Azərbaycanlıların olmasın və Bakının Azərbaycanın paytaxtı olması, Azərbaycan şəhəri olması uğrunda diplomatik mübarizəni Rəsulzadə və onun başçılıq etdiyi qrup İstanbulda aparırdı, çoxlu ultimatumlar verirdilər, danışıqlar aparırdılar və son nəticədə Bakı məhz Azərbaycan şəhəri olaraq azad olur və bu dövrdən başlayaraq Azərbaycanda dövlət quruculuğuna başlanmalı idi. Lakin siyasi mənzərə yenə dəyişir. Birinci Dünya müharibəsinin gedişində Mudr sazişi bağlanır. Osmanlı Türkiyəsi müharibədə məğlub elan edilir və tutduğu bütün ərazilərdən çıxmalı olur. Türk qoşunlarının Azərbaycanı tərk etməsi ilə Azərbaycan üzərində nəzarət İngilis komandanlığına tapşırılır ki, o da General Thompson-dır. Azərbaycana gəlir. İlk günlər, ilk dövrlər Azərbaycan hökuməti ilə çox gərgin münasibətlər qurulur. Amma Azərbaycan hökuməti bu münasibətləri də tənzimləyə bilir və düz bir aydan sonra İngilis komandanlığını özünün fəaliyyətində öz müttəfiqinə çevirir. Və bu sahədə atılan ən böyük addım o İngilis komandanlığının təzyiqlərinə, şərtlərinə baxmayaraq onun dəstəyini almaq və 1918-ci ildə 7 dekabr tarixində Azərbaycan parlamentinin açılması olur. Azərbaycan parlamentinin yaranması Azərbaycan dövlətçiliyinin tarixində çox mühüm bir hadisə idi. Onun bir parlament respublikası olduğunu, demokratik bir respublika olduğunu, o parlamentin tərkibi, onun orada bütün Azərbaycanda yaşayan xalqların təmsil olunması, yəni bu Azərbaycan dövlətçiliyinin artıq öz xarakterini müəyyən edən bir amillərdən idi. Və o parlamentin açılışını bilirsiniz ki, Milli Şuranın sədri Məmməd Əmin Rəsulzadə edib. Üzeyir Hacıbəyevin o mərasimdən çox təsirli bir reportajı var və parlamentin bugün bizim üçün ən məşhur eləyən də bir sloganı, bir şüarı var ki, o da bir kərə yüksələn bayraq, bir daha enməz. Və
bu hadisədən sonra 1919-cu il gəlir. 19-cu il tamamilə Azərbaycan Xalq Cümhuriyyəti tarixində dövlət quruculuğu ilidir. Çünki həmin dövrdə Azərbaycan parlamenti 270-dən çox məsələ müzakirə edib, 200-ə yaxın qanunlar qəbul edib. Onun arasında istənilən bir Avropa tipli bir dünya ölkənin vətəndaşlıq haqqında qanunu, parlamentə seçkilər haqqında qanunu, 8 saatlıq iş günü haqqında qanunu və digər, yəni ki, 200-ə yaxın çox mühüm Azərbaycan dövlətçiliyini, deməli, xarakterini açan qanunlar qəbul olunub. Bilirik ki, Azərbaycan Xalq Cümhuriyyəti dünyavi dövlət idi, yəni ki, din dövlətdən ayrı idi, amma bununla bərabər Azərbaycan hökumətinin fəaliyyətində din siyasəti mühüm yer tuturdu və ilk dəfə olaraq məhz Azərbaycan hökuməti İslam dinində sünni və şiə tərqətlərini birləşdirən vahid İslam ruhani idarəsi yaradır Bakıda. Bu dövr Azərbaycan dövlət quruculuğunun sahəsində mühüm işlərdən biri artıq Azərbaycan dilinin dövlət dili olması haqqında qanunun qəbul edilməsidir. Geniş bir məktəb islahatı aparılır, yeni əlifba qəbul olunur. Muğamdakı o separatçılıq, yəni o malakanların və qeyri-Azərbaycana qarşı mübarizə aparan qüvvələrin separatçılığı aradan qaldırılır. Qarabağda, Qarabağ ermənilərin qaldırdıqları üsyanlar yatırdılır. Tüm dövlət strukturları yaradılır, nazirliklər yaradılır, idarələr yaradılır, onların maliyyə sistemi yaradılır, onların idarə aparatı yaradılır. 100-dən çox tələbə xaricə göndərilir. Böyük bir sahəsini təşkil edir burada Azərbaycan xarici siyasəti. Çünki Azərbaycan Cümhuriyyəti özünü elan edən gündən 30-dan çox dövlət, dünya mərkəz paytaxtlarına bu dövlətin yaradıldığı elan edilmişdir və çox qısa zaman ərzində Azərbaycan dərhal ilk növbədə öz qonşuları ilə deməli, siyasi münasibətlər qurur, səfirliklərini yaradır. Rusiyada, İranda, Gürcüstanda, Türkiyədə və Dağlar Respublikasında, yəni ilk səfirliklərini orada yaradır və bu, xarici siyasət sahəsində görülən ən mühüm iş Azərbaycan müstəqilliyinin tanınması yolunda atılan addım idi ki, o da Əlmərdan və Topçubaşın başçılığı ilə Azərbaycan nümayəndə heyəti Parisdə sülh konferansına göndərilir. Çox gərgin bir şəraitdə, bir ildən də az, yəni bir müddətdə həmin o delegasiyanın gördüyü iş 19-cu ilin sonlarından başlayaraq o regionda yaranan bir siyasi bir vəziyyətin yekunu olaraq Azərbaycan nümayəndə heyətinin Parisdə apardığı çox geniş fəaliyyəti onunla nəticələnir ki, həmin dövrdə Azərbaycan bir çox Avropa ölkələri ilə əlaqələri yaranır və son nəhayətdə 1919-cu ilin sonlarında istər regionda yaranmış o siyasi hadisələrin gedişi, istərsə də nümayəndə heyətinin sözsüz ki, mühüm fəaliyyəti nəticəsində 1920-ci ilin yanvarın 10-unda dünya dövlətləri, aparıcı dövlətlər Azərbaycanın müstəqilliyini tanıdıqlarını, de facto tanıdıqlarını elan edirlər. Əlimərdan və Topçubaşovun rəhbərliyi ilə Azərbaycan nümayəndə heyətinin apardığı çox möhtəşəm işin böyük bir əhəmiyyəti var idi. Çünki bu işin əsas yekunu Azərbaycan xalqının müstəqil yaşamağa qadir və layiq olduğunu dünya dövlətlərinə inandırmaq idi. Bax, bu fəaliyyətin yekunu və eləcə də 1919-cu ildə regionda yaranmış siyasi şərait nəticəsində 1920-ci ilin yanvarın 10-unda dünyanın aparıcı dövlətləri Azərbaycanın müstəqilliyini de facto tanıyırlar. Bu, Azərbaycan Xalq Cümhuriyyətinin istər xarici siyasət, istərsə də ümumiyyətlə tarixində çox mühüm bir hadisə idi. Çünki bununla Azərbaycan artıq öz dövlətçiliyini beynəlxalq səviyyədə təsdiq etmiş olurdu. Və bir qədər irəli gedərək mən onu deyim ki, artıq Azərbaycan Cümhuriyyət devrildikdən sonra Bolşevik Rusiyası ilə münasibətlər yaratdıqda və 1922-ci ildə artıq Azərbaycan Sovet Sosialist Respublikası SSR tərkibinə daxil olan zaman məhz Azərbaycanın özünün müstəqil dövlət olduğu və onun dünya tərəfindən tanınması faktı əsas götürülərək Azərbaycan SSR tərkibinə suveren Respublika kimi daxil olmuşdur. Amma bu Azərbaycanın tanınması, o dövr Azərbaycan Xalq Cümhuriyyəti tarixində
böyük bir əlamətdar hadisə olmaqla öz dövründə Bakıda çox böyük təntənələrlə qeyd olunmuşdu. 14 yanvarda bütün Azərbaycan xalqında qeyri iş günü olmuşdu. Azərbaycan parlamentində, Təzəpir məscidində, Azərbaycan hökumətində, o vaxt Hürriyyət Azadlıq adlanan meydanda paradlar, tədbirlər keçirilmişdi və mən istərdim ki, Azərbaycan Xalq Cümhuriyyəti haqqında söhbətimizi bax bu nikbin notla da bitirim. Və siz və daha bir əlamətdar bir hadisəni qeyd edim. Çünki tarixən biz qəbul olunub ki, Azərbaycan Xalq Cümhuriyyəti cəmi 23 ay mövcud olub. Yəni, heç özünün ikinci il dönümünü qeyd etməyə çatmayıb. Amma bilərsiniz ki, bax, bugün biz Azərbaycan Xalq Cümhuriyyətinin 102-ci il dönümü keçirdiyimiz bax belə bir günlərdə, 100 il əvvəl 1920-ci ilin may ayında bax bu günlərdə Gəncədə Azərbaycan xalqı öz istiqlalı uğrunda işğaldan azad olmaq onda böyük bir üsyana başlamışdı. Və baxmayaraq ki, həmin gün 28-dən 29-una keçən gecə çox ağır döyüşlər keçirdi. Bax o Gəncədə üsyan qaldırmış o qüvvələr 28 mayı qeyd ediblər və o üsyanın rəhbərlərindən biri çox gözəl bir xatirələr qoyub Cahangir bəy Kazımbəyli və bu 28 may günü bizim tariximizdə yalnız müstəqilliyimizin elan edildiyi gün kimi yox, həm də vətən naminə böyük qurbanlar kimi yazılsın. Bu bizim böyük şərəfli tariximizdir və mən bütün bu xalqımızı Azərbaycan Xalq Cümhuriyyətinin Azərbaycan Milli Dövlətinin, Demokratik Dövlətinin, Azərbaycan xalqına müstəqillik, demokratiya dəyərləri gətirmiş bax, bu siyasi xadimlərin xatirəsini almaqla bu günümüzü təbrik edirəm.